Əziz dostlar, yenə də sabahınız xeyir olsun. Mən bir şey demək istəyirəm. Yayda mən gələndə həmişə günlərlə quraqlıq keçsə də mən gələn kimi yağış yağır. Qışda isə həmişə qar yağır. Mən 4-cü dəfədir payızdan bəri gəlirəm kəndə və məni yenə də qar qarşı. Hər dəfə məni qar qarşılar. Və dünən də mən burada idarəyə gələndə həmin deməli, burada yağış qar başladı və mən buradan çəkilişlər etmişəm. Gördüyünüz o dəmirlik dağıdır. O yuxarıda qədim insanın yaşayış məskənidir. Ya da ki, filiz çıxarıblar, bu kənd isə çoban kənd kəndidir. Bunlar ən çox 30-cu illərdən sonra salınıb. Həmin bu çay, Nova İvanovka çayı gəlir, birləşir. Həmin orada Babacan çayı ilə birləşir və Zəhəm çayının böyük bir qolunu yaradır. Deməli, o birisi kənd isə keçmiş yeni kənd, hazır ki, indiki Qızılqaya kəndidir. Ondan aşağıda isə gördüyünüz o zirvə, həmin o zirvə Haçaqaya zirvəsidir və oradan o tərəf Tovuz rayonunun ərazisidir. Bu yerlər ilk insan yaşayış məskəni olduğu üçün ilk insanın izləri, çoxlu yadigarları var bu yerlərdə. O cümlədən mağaralar, ümumiyyətlə tikililər. Ona görə də bura turizm üçün ən mükəmməl, ən gözəl bir yerdir. Gördüyünüz həmin bax o Şam meşəsi, o Şam meşəsi 78-ci ildə Gədəbəy rayon meşə idarəsinin əməkdaşı tərəfindən salınıb, Allah ona rəhmət eləsin. Bax həmin yerdə Nova İvanovka çayına Babacan çayı birləşir. Həmin, deməli, bax, oranı ruslar gələndə bu yerləri alandan sonra tamamilə o Qara Yusifin oğlunun bütün izlərini oradan itirmişlər və o da Pirbudaq yaylasıdır. Gördüyünüz kimi o kənd, o da Çoban kəndinin bir hissəsidir. O kənd haqqında qısaca deyə bilərəm ki, oran 1947-48-ci illərdə yenə də ermənilərin və rusların birgə oyunu hesabında Ermənistan ərazisindən köçülmüş Azərbaycan əhalisidir. Eyni zamanda o əksəriyyəti Basarkeçər rayonu Çaxırlı kəndindən olduğu üçün oraya Çaxırlı da deyirlər. Bəli, budur. Bu da Gədəbəyin gözəlliyi. Yayında hər bir fəslin öz gözəlliyi var burada. Baba, gördüyünüz həmin o dəmirlik dağda, həmin orada kollar görünür. Onlar elə belə kollar deyil, onlar qeyri-adi kollar. Ardış kollarıdır. Min bir dərdin dərmanıdır onun kökü, yarpağı və dünyada ən yaxşı, öd üçün ən gözəl dərman olan onun meyvəsidir. Və orada çoxlu mehram noxudu deyirlər, bəzi yerlə kafli deyirlər, yəqin ki, elmi dildə kaflidir onun adı, kəkli yoxdur və min bir dərdin dərman olan min bir çiçəklər bitir. Budur, eli, obanı, hər bir kəs doğulduğu yeri sevməli, qiymətləndirməlidir. Bu da bizim ümumdə vəzifəmiz, borcumuzdur.